Beyləqanda keçmiş həyat yoldaşını bıçaqlayaraq öldürən ər saxlanılıb. Qalan Yusun hadisə yerində olan əməkdaşı xəbər verir ki, bugün günorta saatlarında Beyləqan rayon sakini Namiq İsmayılov Beyləqan rayon gigiyena və epidemiologiya mərkəzinə gedərək həmin müəssisədə çalışan keçmiş həyat yoldaşı 94-cü il təvəllüdlü Beyləqan şəhər sakini Könül Bəhmən qızı Bəhrəmlini bıçaqlayaraq öldürüb. Hadisə şahidlərinin Qalan Yusa verdiyi xəbərə görə iş yerinə gələn İsmayılov söhbət etmək üçün Bəhrəmlini müəssisənin həyətinə çağırıb. Bir müddət mübahisə etdikdən sonra Bəhrəmlinin iş yoldaşları onları ayırmaq istəyib. Həmin zaman keçmiş ər cibindən çıxardığı bıçaqla qadına bir neçə dəfə zərbə endirib. Hadisəni törədən İsmayılov qətli keçmiş həyat yoldaşının boşandıqdan sonra qızını ona göstərmədiyi üçün törətdiyini deyib. Xatırladaq ki, həmin şəxs artıq saxlanılıb.